üstünde tikintiler olan yer ola bilsin ki hərbiçilər orada yerləşmək üçün bizim sərhəd zonasıdır. Onun arxa tərəfində babamız Seyid Əlinin torpağı olur. O vaxt o torpaqlar... O ağaca kimi də təpənin O ağaçdan da beləsinə o dəriyə qədər gəlir. Dərənin də adı Bad dərəsidir. Nə dərəsi? Bad dərəsi. Və o Qızıl Qaya dedin. Hə, Qızıl Qaya o biraz bəri tərəfdə olan. Uçurum daşdır, hə. Onun arxa tərəfində də bu Bad dərəsinin aşağında bir bulaq vardı. Ona da cam bulağı deyirlər. İçməli suyudur. Cam, hə, cam formasında olduğuna görə belə cam bulağı deyirlər. O kənddə aşağıdakı kənd dərədəki Taroğlu. O birisi Hərtiz dağıdır. Hərtiz dağıdır. Dağ Hərtiz dağıdır. Onun da Hərtiz dağının ətrafında Hərtiz kəndi var. Göyyal var. Bir də Hərcan kəndi var. Həm o yüksəklik var idi, dedin inşaatla Əbülfəzl. Hə, o təpədə ermənilər görünən o cərgə ilə təpələr görükür, meşəli təpə. Baş tərəfində də tikintilər görükür. Onu bilmirəm, bizim postlardır ya erməni postlardır. Ora sərhəddir. Ora sərhəddir? Hə, ora sərhəddir. Orada ermənilər post qurmuşdular, navotka verirlər. Navotka nədir? Hə, nişan verirlər. Nişangah kimi Qubadlının... Hə, oradan görsənir də, buradan Qubadlının... Oradan daha asab görükür. Ora gödəklərdir, o tərəf, bax. Gödəklər var, Nüşanlıdır, Saraydır, belə üstdən aşağı Qəzyandır. Gedir o yoxuşa çıxan yol var, oradan adlı xanlıdır. Buradakı təpədə də bizim kəndin cəsur oğulları İrşad, bir də Əbülfəz. İkisi də o dağın başında ermənilərin postunu ləğv eləmişdilər. 8-dən artıq ermənini öldürüb oradan qovmuşdular. Amma ona baxmayaraq özləri də yaralanmışlar. İkisi də iyun ayının axırlarında şəhid oldu. Allah Bu da Çardaqlı kəndi. Bu Çardaqlı kəndi. Ya buradakini çəksən, ya onu. Sərhəd hardan başlayır da? Bax, oralar yəqin bizim postlardır da, o görünür, yox? O təpələrdən bəri üzlər, bax, o tərəfdə ağarlar. Oradan da bəri. Sonra belə meşəsiz bir belə zəmi yerinin baş tərəfi görükür. Oradan aşağı bizim ərazidir. Oradan o yana onlardır. Oradan da gəlir, düz çıxır o təpənin başına qədər. Bizim ərazidir, o təpələr bizimkidir. Ondan o tərəfə... Amma o tərəfi onlardır. Onların yerləri. Sonra bu biri tərəfdən o tək ağac görükür, zəmin kimi yaşıllığın içərisində. Onun yanından, biraz o tərəfindən yol yenir, aşağı gəlir, o Bad dərəsi dediyim yerdən keçir. Çardaqlının üstündən gedir əyinin altına qədər, oradan da bu biri tərəfə gedir. Orada da həmişə ermənilərlə bizimkilərin arasında tarixən mübahisələr olur. Tarixən deyəndə bir əsr qabaqda tutaq ki. Bizim kənddə bir məşhur Məşədi Murad kişi olub. Çox nəhəng adam olub, belə hündür, qüvvətli adam olub. Ermənilər gətirib orada sərhəd daşı deyilən böyük bir qaya varmış. Onu deyirlədi bizə tərəf, torpağı öz tərəflərindən çoxaldırmışdı. Bu kişi də, onlar həmin daşı ermənilər öküzə qoşub 8 cüt öküzə danışılan belədir də, cəmatın birində olan rəvayətdir, həqiqətdir. 8 cüt öküzlə sürüyüb gecə gətirirmişlər biz tərəfə. Kişinin də bu Qızıl Qaya deyilən yerdə torpaq vermiş. Həmişə sərhəd qoyanda, sərhədli müəyyən edəndə gedirmişlər, and içmə mərasimini keçirilmişlər. Quranı gətirilmişlər, bir də onların öz kitabları, xristiyanların kitabını gətirilmişlər. O vəziyyəti dəyişməkdir. Onların elədiyi əmələ qarşı Məşədi Murad kişi o tək canı ilə daşı yomaladıb bir 20-30 metr aparılmış o tərəfə. Özü daş elə daşdı ki, ona bir adamın gücü çatanlaşdı. İndi sabah and içməlidir. Ermənilər gəlib baxır ki, daş buradadır. Amma bunu da elə götürür, bura şumun içərisinə öküzün rəddi olmalıdır, kəl arabasının rəddi olmalıdır. Bir adamın işi qoyulmalıdır. İndi and içsinlər. Kəndin axsaqqalı kimi Məşədi Murad kişi gətirir, buranı and içməlidir. Bu da
öz tədbirini əvvəldən görüb. Çarığının içinə, corabıyla çarığının arasına öz torpağını, Qızılqaya torpağını yığırmış. And içəndə deyirmiş, özdə bəşərliymiş. Bu Quran haqqı, bu Quran haqqı ayağımın altındakı torpaq mənimdir. Ayağımın altındakı torpaq mənimdir. Mən də deyirəm ki, ayağımın altındakı o torpaqdır. Öz corabımın altındakı. Bak, ya bir misal yapayım.